Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mingəçevir Şəhər Prokurorluğunda intihar etdiyi deyilən 32 yaşlı Turalə Aslanovanın mobil telefonunda yazdığı məktub üzə çıxıb. Bu barədə Global Info AZA Turalə Aslanovanın valideynləri məlumat verib. Həmin məktubda Turalə Aslanova onun ölümündə Quliyeva Kəmalə bəylər qızı və Zaur Tarverdiyevin səbəbkar olduğunu yazıb. Həmin məktubu təqdim edirik. Mənim özümü öldürməyimin səbəbkarı Quliyeva Kəmalə bəylər qızı və Mingəçevir Prokurorluğunun əməkdaşı Zaur Tarverdiyevdir. Mən Daxili İşlər Nazirliyində Baş Prokurorluqda yazıb səbəblərini göndərmişəm. Cənab Prezident, sizdən xahiş edirəm mənim ölüm hadisəm araşdırılsın və səbəbkarlara lazımı cəza verilsin. Səsimi hər yerə ötürməyə çalışdım, ancaq məni dinləyən olmadı. Kəmalə Quliyeva məni borclu vəziyyətə saldı. 1 milyon 237 min manat pulumu mənimsədi. Zaur Tarverdiyev məni prokurorluğa şikayət etmişəm deyə tutdu verdi. Səsimi heç kimə eşitdirə bilmirəm. Yalvarıram sizə bu məsələni araşdırın. Ədalətli qərar verilsin. Yalvarıram sizə bu mesajı screen edim. Saxlayıram öz dilindən olduğu saat düşsün deyə bunu yazan Aslanova Turalə Natiq qızıdır. Yazdığım saat 19.07.2021 yıl saat 17.24. Qeyd edək ki, 32 yaşlı Turalə Aslanovanın Mingəçevir Şəhər Prokurorluğunda intihar etdiyi iddia edilir. Ailəsi isə onun öldürüldüyündən şübhələnir. Xatırladaq ki, Turalə Aslanovanın 413 min manat məbləğdə pulu mənimsələndiyi deyilir. Lakin valideynlər bildirirlər ki, vəsaitin mənimsələnməsində başqa adamların əli var. Turalə isə bu işdə qurbandır.